Salam dostlar, bu günlər biz sizlə Karakan müdafiəsi barədə söhbət edəcəyik. Karakan müdafiəsi qaralarda tətbiq olunur. Karakan müdafiəsini iki şahmatçı tərəfindən tərtib olunmuşdur. Karo və kan adında şahmatçılar tərəfindən tərtib olunmuşdur. Karakan müdafiəsinin gəlin ilkin açılışına baxaq. Rəqib E4 eləyir. Biz isə Karakan açılışında ilkin gediş kimi C6 gedişi eləyirik. Və növbəti gedişdə əgər rəqib D4 gedişi eləyərsə də biz D5 gediş eləyirik. Gördüyünüz kimi rəqib bizim piyadamızı götürür. Biz də rəqibin piyadasını götürürük və Y4 xanasına nəzarət eləyirik. Karakan müdafiəsinin əsas məğzi bizim ağ filimizin oyuna çıxmağıdır. Bildiyiniz kimi fransız və ortodoks müdafiəsində bizim şahımızın önündəki olan piyada Y6 xanasında olur və ağ filin önü tıxanır. Ağ fili də çıxartmaq çətin olur buradan. Gərək mərkəz açıla, biz sonra ağ filimizi çıxardaq. Bəzən olur ki, diaqonaldan çıxartmaq istəyirik piyadamızı müdafiə etmək üçün, ancaq burada pasiv olaraq qalır və rəqibin ağ fili bizim ağ filimizdən daha güclü olur, çünki onun ağ xanalara nəzarəti daha çox olur. Biz əgər fransız müdafiəsindəki kimi piyadamızı Y6 xanasına keçirsək, gördüyünüz kimi bizim ağ filin gedəcək yeri bir dənə vəzirin önüdür. Digər xanalara nəzarəti olmur. Əgər rəqibin ağ fili mərkəzə çıxsa, gördüyünüz kimi iki diaqonala nəzarət eləyir və rəqibin ağ fili bizim ağ filimizdən güclü olur və burada artıq ağ xanalara biz mərkəzdə nəzarət eləyə bilmirik. Ağlar ağ xanalarda bizə qalib gələ bilərlər. Ona görə də Karakan müdafiəsinin əsas şərti ağ fili önə çıxmaq və ən qısa zamanda rəqibin ağ fili ilə dəyişməkdir. Bəzən olur ki, rəqib Skandinaviya açılışından istifadə eləmək olur. Məsəl üçün rəqib Y4 eləyir, biz D5 gedişi eləyəndə rəqib bizim piyadamızı götürəndə biz vəzirlə götürürük onu. Və rəqib C3 gedişi eləyərək bizim vəzirimizə hücum eləyirik, biz burada temp itiririk. Bu Skandinaviya açılışında biz temp itirməməkdən ötürü və mərkəzdəki piyadamızı müdafiə etməkdən ötürü biz Karakan müdafiəsindən istifadə edirik və Karakan müdafiəsində gördüyünüz kimi bizim həm mərkəzdə piyadamız olur, həm də mərkəzə bir piyada ilə nəzarət etmək olur və temp itirmədən eləyirik bunu. Və yaxud da vəzir qambiti oynaya bilər ağlar. Məsəl üçün D4 gediş eləyə bilər, biz yenə də C6 gediş eləyirik. Rəqib əgər C4 gedişi etsə, biz yenə D5 gedişi eləyirik və rəqib yenə bizim piyadamızı götürür, biz isə onun piyadasını götürürük. Yenə həminki vəziyyət alınır. Rəqib vəzir qambitindən istifadə eləyir, biz isə Karakan müdafiəsindən istifadə eləyirik. Rəqibin isə növbəti gedişi vəzir qambitində olduğu kimi C3 gedişidir, biz isə ağ filimizi çıxdıq. Rəqib isə vəzirini B3 gedişi eləyir. Bizim mərkəz D5 piyadamız və hətta B7 piyadamız təhlükəyə düşdü və bu zəifliyi aradan qaldırmalıyıq. Çünki vəzir cinahından hücum başlaya bilər. Çünki filimizi çıxdığımız üçün artıq B7 piyadasına nəzarət eləyə bilmirik. Bu nəzarəti gözdən qaçırtmayın. Hal-hazırda bizim ən zəif nöqtəmiz B7 və D5 xanasında olan piyadamızdır və rəqib əgər piyadasını götürsə atla da müdafiə eləyə bilər. Bu zəifliyi göz ardına verməyin. Rəqib burada bizim piyadamızı götürməyə də bilər, piyadasını önə sürə bilər. Bizim isə növbəti gedişimiz fil F5 gedişidir. Yenə dediyim kimi ağ filimizi önə çıxmalıyıq. Karakan müdafiəsinin ikinci zəifliyi atı C6 xanasına çıxa bilmirik. Piyada önünü kəsir. Bunun üçün biz atımızı artıq vəzirin önündən inkişaf elətdirməliyik və yaxud da hələ ki bunu saxlamalıyıq. Ağ fillə mərkəzə nəzarət edirik və rəqibin ağ filinin çıxmağının önünü alırıq. Və rəqib ola bilər ki, bizim filimizə hücum eləyə bilər. Burada isə bizim gedişimiz əlbəttə ki Y4 gedişidir və gördüyünüz kimi rəqibin də piyada düzənini pozduq və birbaşa topuna hücum edirik. Ona görə də ağlar üçün ən yaxşı gediş atın çıxmağıdır. Və biz isə piyadanı önə çəkirik və filimizi müdafiə edirik və rəqib əgər bizim filimizə hücum eləsə, biz artıq fil Y4 gedişi eləyə bilməyəcəyik. Çünki rəqib atla bizim filimizə hücum eləyəcək və biz filimizi niyə saxlayırıq burada, niyə qoruyuruq? Rəqib bizim filimizə niyə hücum eləyir? Əlbəttə ki, ağ xanalara mərkəzdən nəzarət etmək istəyir. Bizim filimiz isə ağların ağ filinin inkişafının qarşısını alır və biz əgər ağ fili dəyişmək istəyərsə, biz
düşünmədən rəqibin ağ filini dəyişməliyik. Çünki bizim də əsas məqsədlərimizdən də biri rəqibin ağ filini ortadan götürməkdir və bizim də olduğumuz kimi rəqibin də mərkəzdə ağ xanalara nəzarətinin qarşısını almaqdır. Bunu da yadınızda saxlayın. Əgər rəqib at C3 gedişi edibsə də bilin ki, növbəti gedişdə piyada G4 sürüşü eləyəcək və bizim ağ filimizə hücum eləyəcək. Ona görə də biz H6 gedişi etməliyik ki, ən çətin vəziyyətdə filimizi H7 xanasına yerləşdirə bilək və yenə də ağ xanalara nəzarət eləyə bilək. Karakan müdafiəsinin fərqli davam yolları var. Hər bir davam yolunun müəyyən məqsədi var və həmin davam yolları mən bu videoya hamısını yerləşdirə bilmərəm. Hələ ki bu qədər. Mən sizə ilkin açılışı göstərdim. Növbəti videolarımda mən Karakan müdafiəsinin digər davam yollarını göstərəcəyəm. Hələlik sağ olun dostlar.